اهل معنایم ورر درس ادب بود زریان ایری مجوز ده اشید اولما عزیزیم نیجرایم دیدی بیر بنده صالح منه براز ایام نقل گم لیلور بیر شخصی دنم پاک نوان نازنیم بیر قزی اولموش دی دوچار سرطان بیر نفر دیر منم بیر دن قزم بار ایدی خرچنج خستلیگنه تطولموش دی دنیانی بیریم بو بلا Əlim əldən üzüldü, həkimlər ətəyindən üzüldü. Neyliyim, hansı qapıya aparım balamı? Deyirək bir günü getdim, hərəmə ələ quna. Dedim, ey aləm ümidim, avrıza, daxiləm, ağaca. Balamı apardım İmam Rızanın qapısına. Qəriblər ağası, balamı gətmişəm sənin qapıla. Dedim, ey aləm ümidi, daxiləm ağaca, na ümid etmə məni, evdə bala bəstərdi. Ağa, balam məriz deyirdi, ağa, qızım gələnmədi. Özüm gəlmişəm qapıla, ağa, gələ balamın şəfasını alama səndən. Ay, evində mərizi yola. Zahirən yuxladı gözlər, oyanıb bəxt vəli. O qədər ağladı, yuxu gəldi buna, qəşək qulaqasına, İmam Rızanın aşiqləri qurban olum sizə. Zahirən yuxladı, gözlər oyanıb bəxt vəli, halinə şamil olub, lütfə haqiləm yəzəli. Görsənim gözlərinə, cilvəyəm var necəli. Yatdı yuxuda imamınıza gəldi bunun yuxusuna. Buyurub aləm ona, buyurub aləm məna ona, dilbənd Əli. Dedi filanı İmam Rıza, gəldi bu qızın dədəsinin yuxusuna. Dedi filanı, hacətin oldu rəva. Bəh, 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 bəh. Hacətin oldu rəva, qalmadı nəqsun xiləli. Allah qızımın şəfasını verəcək. Necə? Şərti var. Şərti var. Sən də əvəz eylə bir hükmü əzəli. İmam Rıza deyirə bu kişiyə. Dedi, ağa, mən neyliyim? Başıma dönüm. Səri rahündə, yolumun üstündə bir it var. Üzülüb əldən əli. Allah. Səri rahündə, bir it var, üzülüb əldən əli. İddə olsa sözü var, üç balanın madəridir. Bu nabaday cəlami. İmam Rıza buna dedi ki, yolumun üstündə bir it əyləşib. İddə olsa amma mənə dəxil düşüb, mənim qapıma gəlib. Üç dənə balası var, dərdi var. İmam yuxuda bunu əmr elədi. Diskinib tez yuxudan. Ay, İmam Rızanın aşıqları, diskinib tez yuxudan, açdı gözün heyrətlə, çıxıb öz dərdi yadından, dayanıb vəhşəntlə, dedi, Xudayım, dedi, mənim Allahım, hansı itdi, dedi, var, rabitəsi həzrətlə, dedi, Xudayım, hansı itdi, dedi, var, Rabitəsi həzrətlə, həzrətin əmrinə etdi hərəkət sürətlə. Gördü bir içəri rahində durub, möhnətlə gözü ağlır, qızı leyvana baxır, həsrətlə. Onu görcən yola düşdü, ədəb-ı rəhvətlə. Axırda sizə inşallah bir dənə feyz burada nail olacaq. Amma qurban olun, mən bunu bu zəhmətlə oxuyuram. Zəhmətim qoy, hədər olmasın. Fikrim məndə olsun. Gözü ağlır. Bu kişi yuxudan durmuş.
koşam gördüm yolumun üstünde İmam Rıza diyen kimi itti yanım. İt bakır İmam Rıza'nın kızıl cümbədini ağlayır. Onu görsen yola düştü adam o rafatla. İçi gördü bu kişini yola düştü. Getdi bir səmtə ki bir ab və alaf bir yeridir. Əl-qaraz nəqlidir ol bəndə işhav istə əmə. Bir yerə çatdı o it, etdi işarə mənə gəl. Başı ilə işarə elədi mənə, yəni gəl bura. Ehtiyatı ilə gedib oldum hərasan əvvəl. Qoxdum deyim mən əvvəl. Bir quyu gördü gözüm, qaldım özüm müstəhsən. Balaların ora salmışdı için dəstiyəcəl. Gördüm dənə quyunun yanında o it yandı. Baxdım quyuya gördüm bu itin üç dənə balası düşü bu quyunun içərisində. Fari gəttim neçə ərşin ipiləm bir məşəl. Ağamın əmrinə xatir elədim müşkülü həl. Düşdü dərdim yadıma. Düşdü dərdin yadıma, ay İmam Rıza'yı deməli dərdi olanlar. Düşdü dərdin yadıma, dil döyünüb zanərdi. Şükür edib haqqəyə və sarı xuraman oldum. Yolda qavhi sevinib, qavhi harasan oldum. Saratanı qızımın, xərçən tutan qızımın halinə giryan oldum. Ah, qızı evdə mərizdir. Ay, o iki balası evdə mərizdə, Əli hər yerdən üzülüb, ha. De, bu Rozada da dərdim İmam Rızağıya. Həvalə ilə Əli Yəbnə Musər Rızağıya. Səratani qızımın halinə giryan oldum. Qapını döydüm, ürək titlədi, lərzan oldum. Gəldim evə, qapını döydüm, amma əllərim əsirdi qapını döyəndə. Nə gördüm? Gözlərim möcüzəni gördü, sana xan oldum. Bala dərdin xəbər aldım, dedi baba dərman oldum, ay baba. Bala dərdin xəbər aldım, dedi baba dərman oldum. Baba hansı qapıya getmişdin baba, hara getmişdin ay baba. Mən nəzər kərdəyin sultanı Xurasan oldum. O qəribim bu da bir möcüzəyi digərini. Qutardım zəhmətim ya, bax, bunu oxumuşam hamısın buna görə. Ay İmam Rıza aşıqları, qurban olaram sizə bunun axır bəndinə. Diqqət edin, kəlaminin şeiri qoy hədər olmasın. Saldı vicdan yadıma xatirəyi röyanı. Bir-birə oxşadı məllən o itin cəryanı. Hərəmə getdim öpəm, paşı edəri Mavlanı. Qızımı yapışdım əlindən, qızım sənin dərdini İmam Rızadan almışam bala. Gedək ağaya bir təşəkkür eləyək. Eyliyəm arzı təşəkkür, o dəmi boğranı. Gəldim hərəmə, ay Məşədi görənlər. Nagəhan gördüm, o it məndən alıb rücahanı. Neynəyib, balaların gətirib aya. Gəldim gördüm, o it də balaların gətirib düzüb hərəmin qabağına. Balaların gətirib dildə vəfarım və amin. Dili olsa deyər İmam Rıza Allahım kərəmin qurbanı ay ağa. Ağa bax xaç edərim aləmim. Başımın əfsəridir aduva qurbanım. Ya Əli Yəbnə Musa, Rıza Allahım.